bir həftə öncə bundan əvvəl deməli Amerika'da Kaliforniya ştatında maraqlı bir hadisə baş verdi. Hansı ki o dövrə təsadüf elədi ki Xocalı faciəsi ilə bağlı Xocalının 20-ci il dönümü ilə bağlı Amerika'da bir çox dünyanın bir çox ölkələrində Azərbaycanlı gənclər bir çox aksiyalar keçirməyə başlamışlar. Buna cavab olaraq deməli Ermənilər Kaliforniya məhkəməsinə müraciət eləyərək 27 fevral tarixinin ermənilərin Bakı, Sumqayıt və keçmiş Kirovabad, yəni bu şəkildə gedir qanunda, keçmiş Kirovabad şəhərlərində kütləvi şəkildə öldürülməsi günü kimi təsdiq etməyə hazırlaşır. Yəni bu, belə deyək də, bizim Xocalı propagandamıza cavab olaraq bir həftə bundan əvvəl belə bir xəbərlər dolaşmağa başladı. Bizim yəni buna etiraz olaraq, deməli change.org saytının petitions bölməsi var. O bölmədə deməli Kaliforniya məhkəməsinin bu qanununa etiraz olaraq biz imza toplama kampaniyasına başladıq. Yəni biz deyərkən bütün Azərbaycan gəncliyi, xaricdə təhsil alan gənclərimiz, xüsusilə də, Amerikada Kaliforniya ştatında təhsil alan gənclərimiz. Saytı bir də təkrarla zəhmət olmasa. Change.org saytından petitions bölməsinə daxil olmaq lazımdır və orada the California State House reject the racist resolution against Azerbaijan. Yəni bu bölmələrə girərək Just Say No kampaniyasına qoşulmaq lazımdır. Bu kampaniya biz ora qoşulsaq nə baş verəcək? Bəli. Hazırda bəli. Proses necə gedir? Biz onu tamaşaçılarla gəl salamlaşaq. Sonrakı prosesləri sən bizə danışarsan. Tamaşaçıların nəzərinə çatdırırıq və gördüyünüz kimi ictimai televiziyanın efirində ortaq məxrəcdir. Və biz bugün virtual aləmdə, xüsusilə sosial şəbəkələrdə Azərbaycanın ağırlı problemlərinin, mühüm problemlərinin, yəni Dağlıq Qarabağ problemi və 20-ci il dönümünü qeyd etdiyimiz Xocalı hadisələrinin biz bir balaca axtarışını eləyəcəyik. Biz bu həqiqətləri dünya ictimaiyyətinə necə çatdırırıq, hansı hüquq çərçivəsində çatdırırıq, hansı cavabları alırıq, gördüyümüz iş səmərəlidirmi və bütün azərbaycanlılar, özünə azərbaycanlı deyən, türk deyən bütün insanlar bu prosesə qoşulublarmı? Beləliklə müzakirəmizə start veririk. Rasim müəllim, siz gördünüz ki, biz bir kampaniyanı, bir gənclərin apardığı bir kampaniyanı, Azərbaycanlıların apardığı bir kampaniyanı, həqiqətin dünyaya çatdırılması kampaniyasını elə bu proqram çərçivəsində də davam etdiririk. Ara sıra biz məlumat verəcəyik və kim istəsə bizim bu kampaniyamıza qoşula bilər. Sizdən soruşmaq istəyirdim ki, Azərbaycanlıların virtual aləmdə bizim o elan etdiyimiz mövzu kivarıdır. Dağlıq Qarabağ probleminin dünyaya çatdırılması, Facebookda, Twitterda, başqa sosial şəbəkələrdə Azərbaycanlıların fəaliyyəti sizi qane eləyir? Şəxsən məni qane eləyir ona görə ki, Azərbaycanda informasiya texnologiyalarının çox böyük tarixi yoxdur. Yəni son zamanlar informasiya texnologiyaları çox yüksək sürətlə inkişaf eləyir. İnternetin imkanları artır, xidmətlərin çeşidləri artır. Ona görə də artıq Azərbaycanda formalaşan texnoloji mühitin üzərində bir geniş imkanlara malik olan bir sosioloji mühit formalaşır. Yəni bunun da ən bariz nümunəsi sosial şəbəkələrdir, Facebook və s. Ona görə də Azərbaycanlı gənclərin, xüsusən Azərbaycan gənclərin və ümumiyyətlə Azərbaycanlıların, dünya Azərbaycanlılarının bu prosesdə iştirakı get-gedə artır və Facebookun və digər sosial şəbəkələrin imkanlarından geniş istifadə olunur. Ona görə də bu işlərdə, yəni Azərbaycan həqiqətlərinin virtual məkanda qorunması və dünya ictimai rəyinə təsir etməsi nöqteyi nəzərindən Azərbaycan gənclərinin fəaliyyəti mənim şəxsim qane eləyir. Və çünki bəzi məqamlar ola bilər ki, hansısa kimisə narahat eləyir. Amma bunlar həmişə o real həyatda olduğu kimi o hansı nazislər varsa sosial şəbəkələr də ola bilər. Amma ümumi mənzər ondan ibarətdir ki, artıq Azərbaycan ictimaiyyəti, Azərbaycan əhalisi sosial şəbəkələrin əhəmiyyətini bilir və ondan da səmərəli istifadə eləyir. O ki, qaldı Azərbaycanın ayrı-ayrı o ağırlı hadisələri, belə o soyqırım hadisələri və s. Onun özü də artıq virtual məkanda get-gedə onun sayı da artır, kəmiyyət nöqteyi nəzərindən eyni zamanda keyfiyyət də artır. Və formalar sizi qane eləyir, formalar məni, çox vaxt biz ancaq şəkilləri yayırıq və o şəkilləri bilirsiniz ki, ermənilər də götürüb öz hadisələri kimi təqdim eləyirlər. Bilirsiniz necədir? Bunun özündə bir qədər belə təcrübəsizlik ola bilər. Yəni, birincisi, Azərbaycan gənclərinin hamısı sosial mühitdə deyil. Çünki bu vətənpərvərliyin özü o real məkanda olduğu kimi virtual məkanda da vətənpərvər olmaq lazımdır. Çünki əgər o vətən anlayışına bir qayıt, bir baş çəksək, görərik ki, vətən tək o torpaq deyil, tək o hansısa bizim o gəzdiyimiz məkan deyil. Eyni zamanda bugün Azərbaycanın özünün bir virtual məkanı da formalaşır və o Azərbaycanın hər bir dağını, daşını, torpağını sevdiyimiz qədər virtual Azərbaycanı sevmək lazımdır və o virtual Azərbaycanda Azərbaycan
Azərbaycanın ağırlı və o xoş hadisələrinin orada tərəfkeşi olub ürəyini yandırmaq lazımdır. Ona görə də virtual məkanda dediyim kimi Azərbaycan gəncləri artıq virtual askərə çevrilməlidir və bu istiqamətdə də əgər biz dünənlə müqayisə eləsək, bir qədər keçmişlə müqayisə eləsək bu fəallığımızı hiss eləyirik və Azərbaycanlıların, Azərbaycan gənclərinin fəal olmasını müşahidə eləyirik. Ona görə də mən şəxsən Xocalı hadisələrlə bağlı indi çox yaxşı saytlar ortaya çıxıbdır. Özə xüsusən burada tək bunun Azərbaycan dilində yox, eyni zamanda bunun başqa dillərdə olması da çox önəmlidir. Çünki biz dünya ictimai rəyinə təsir etmək istəyirik. Ayrı-ayrı ölkələrdə Xocalı hadisələrinin bir soyqırım kimi tanınması nail olmaq istəyirik. Dünya ictimaiyyətinin və beynəlxalq qurumların diqqətini Azərbaycanın bu hadisələrinə cəlb etmək istəyirik. Ona görə də sevindirici haldır ki, bu hadisələrə dünyanın hansı ölkəsində yaşamasına asılı olmayaraq Azərbaycanlı gənclər və tələbələr qoşulurlar. Ona görə də bu gəncin də dediyi o Kaliforniyadakı bu hadisələrə hər bir gənc fəal olaraq öz münasibətini bildirməlidir və belə nöqsanlı hadisələrə qarşı öz belə sözünü deməlidir. Seymur Bayramov təsadüfən burada oturmayıb, Qarabağ Tədqiqatları Mərkəzinin rəhbəridir və sən hansı prosesi orada həyata keçirirsən? Yəni rəqəm mənasında soruşuram ki, yəni neçə səs vermək lazımdır ki, o qanun ləğv edilsin? Deməli ümumilikdə 5000 imza toplanmalıdır ki, bu qanun ləğv olunsun. Hal-hazırda 2729 səs toplanılıb, yəni imza toplanılıb. Müddət nə qədərdir? Müddət bizim fevral ayının 27-sinə qədər, yəni 27-si gecə daxil olduğu günə qədər bizim vaxtımız var. Əgər biz bu səsi toplaya bilməsək, artıq fevral ayının 27-si Kaliforniya məhkəməsi bu günü artıq ermənilərə qarşı vəhşilik günü kimi qeyd eləyəcəklər və bizim belə deyək də hal-hazır ki, propaganda Xocalı ilə bağlı, 20-liyi ilə bağlı apardığımız işlərə alternativ olaraq qoyulan bu iş haqsız olaraq. Yəni bizim heç də lehimizə işləməyəcək, əleyhimizə işləyəcək. Bunu Facebookda hal-hazırda mən bir çox böyük qruplarda paylaşım eləyərək dünyanın bir çox ölkələrindəki gəncləri ilə biz bunu belə deyək, onların da dəstək olmasına çağırırıq. Məsələn, İslam ölkələrindəki gənclərimizlə, Türkiyədəki gənclərimizlə biz Facebookda paylaşaraq onları da buna cəlb eləməyə çalışırıq. Əslində bu elə də böyük rəqəm deyil. Çox kiçik rəqəmdir. Yəni, biz bunu bir günə də toplaya bilərik və yaxud da zəif olsaq, o qədər də geniş propagandamız olmasa biz bunu belə deyək, heç toplamaya da bilərik. Ancaq bu bir günümüzü sərf eləyib ancaq bununla məşğul olsaq, nəinki 5000 səs, biz 10000 səsi də toplayırıq. Bu qanun layihəsinin, qanunun belə deyək, ləğvinə nail ola bilərik. Yəqin ki, hərəmiz ancaq bir səs verə bilərik. Və hər kəs yalnız bir səs verə bilər. Bunu, yəni bir səs verib də siz onu digərlərlə paylaşaraq daha çox töhfə vermiş olarsınız. Buyur, sən əyləş. Kim istəyirsə bu aksiyada iştirak eləyə bilər və öz səhifəsini açıb öz səhifəsindəki fəaliyyətini bizə göstərə bilər. Adil müəllim, bizim bu fəaliyyətimizin yəqin ki, bir qanuni çərçivəsi də olmalıdır. Bununla bağlı bizə hansı məlumat verə bilərsiniz? Xocalı məsələsi düz ərəfə o ərəfədir və bugün daha aktualdır. Amma bunlar hamısı bizim son dövr biz müharibə vəziyyətindəyik Ermənistanla və buradakı hadisələr Sumqayıt hadisəsi də daxil və ümumi müharibənin gedişatı və Xocalı hadisəsi və bugünlər hətta deməli Türk soyqırımı qondarma ermənilərin qəbul edir, Türk soyqırımı, çünki onlar buna mənəvi bir cavab kimi əsaslandırırlar. Və Fransa parlamentində daxil olan, qəbul olunmuş o qərar da daxil olmaqla bunlar kompleks şəkildə öyrənilməlidir, bilinməlidir. Burada nə lazımdır? Burada təbii ki, cavanlarımız daha aktivdirlər, bunlar müasirdirlər və vətənpərvərlikləri də çoxdur, çalışırlar. Lakin mən nəyi müşahidə edirəm? Bunlar elə bilirlər ki, elə bir istəklə bu iş bitər. Yəni, öyrənmək istəyi azdır, təşəbbüskarlıq çoxdur. Bu uyğunsuzluq yaranır, disbalans yaranır. Əvvələn hər hansı... Öyrənmək prosesləri öyrənmək baxımından. Çünki mübahisə ilə deyin, çəkişdiyin bir məsələnin mütləq hüquq əsaslarını bilməlisən, tarixi faktları bilməlisən, dəqiq mənbələrə sökənməlisən və onu beynəlxalq hüquq normaları çərçivəsində əsaslandırmağa bacarmalısan. Keçən il bu vədə Xocalı soyqırımı ilə bağlı Türkiyədə idi, biz Dünya Azərbaycanlıları Konqresi ilə və orada mən Bəngi Türk televiziyasında çıxış elədim. Oxucular, tamaşaçıların xahişi ilə sonra mən sentyabrda ora gedəndə dedilər ki, bu veriliş 4 dəfə tamaşaçıların xahişi ilə təkrar oldu. Fransa parlamentinin bağlı o günü bir məqalə yazmışdım. Mən də bu 525-ci qəzetdə qar yağan günə düşdü deyə qəzet yayılmadı, amma internetdə var. Türkiyədə olan Azərbaycanlı dostlarımız zəng eləyiblər ki, icazə verib bunu biz tərcümə eləyək və burada da çap elətdirək. Niyə?
Sadece bu böyle bir iyilik değil. Ama ben bir hüquqşünasam, peşekar olarak hüquqşünasam. Yani ben hamımız bu vardı deyirik, Fransa parlamentini iddiam edirik. Ama ben götürdüm, kaldırdım insan hakları, insan ve vatandaş hüquqları deklarasiyasını. Fransa'nın 1791-ci yıl konstitusiyasını. Konstitusiyanın özünde yazır ki, Fransa kanun vericiliği bu deklarasiya zid her hansı bir kanun kabul eləmək ihtiyarı yoxdur. Yani o silkə eləyirsən də sökənirsən hansı mənbəyə. Konstitusiyanın özündəki mənbəyə sökənmə faktı. Mən baxıram ki, bugünkü hamımız danışırıq, hamımız yazırıq bu barədə çıxış eləyirik. Amma hüquqi mənbəyə əsası qoymuruq. Yani biri var vəkilin, hüquqşünasın. Elə bil ki, bizim hər birimiz vəkil kimi çıxış eləməliyik. Bu mövzuda, istər Xocalı mövzusu olsun, istər bu Fransa məsələsi olsun. Əgər çıxış eləyiriksə, biz vəkil kimi özümüzü hiss eləməliyik. Vəkil də bu məsələlər argumentli qoymalıdır, məntiqli qoymalıdır və sübut eləməlidir. Mən istərdim ki, elə məsələn, gəlin bu interaktiv formada aparaq. Yəni siz də, bəli, sualınızı verin ki, mən sizə iradımı bildirirəm. Həm sizdən razı qaldığımız cəhəti deyirik, həm narazı qaldığımız cəhəti deyirik. Siz də öz etirazınızı bildirin, deyin ki, bu belə belə döyür. Soruşun, biz cavab verək. Adil müəllim, nədən danışdığımı bilirsiniz də, məsələnin hüquqi tərəfini bilməliyik. Bir şəkil qoymaqla deyil axı, tutaq ki, hansısa saytda. Buyurun, Azər müəllim. Mən biraz uzaqdan başlamaq istəyirəm. Bosniyada müharibə gedəndə, o vaxt Süleyman Dəmirəl Türkiyənin baş naziri idi. Bu, Osmanlı yadigarı olan Mostar körpüsünü serblər dağıtmışdılar, bombalamışdılar, dağıtmışdılar. Və Türkiyədə ictimaiyyət ayağa qalxmışdı ki, o Mostar körpüsünü bərpa etməliyik. Mən bugünkü kimi yadımdadır ki, Süleyman Dəmirəl deyirdi ki, Mostar körpüsü üçün bir kərpic də məndən. Belə bir kampaniya aparırdı. İndi burada Adil müəllim təbii ki, hüquqşünas olaraq daha keyfiyyətli, daha məzmunlu bir yanaşmanın tərəfdarıdır. Amma burada oturan gənclərin əksəriyyəti bəlkə də ali savadlı deyil. Yaxud da ki, sadəcə olaraq vətəndaşlar, onlar Adil müəllim səviyyəsində əlbəttə ki, bilə bilməzlər heç bir şeyi. Adil müəllim hüquqşünas olaraq çox doğru yanaşır. Yəni o məsələ, yaxud da ki, Rasim müəllim tutaq ki, informasiya texnologiyaları ilə məşğul olan böyük bir institutun rəhbəridir. Təbii ondan gözlənti tamam başqadır. Əhməd bəy, çox hörmətli alimimiz, ondan gözlənti başqadır, məndən gözlənti başqadır. Yəni, hamıdan eyni səviyyəni gözləmək mənə görə yanlışdır. Qaldı mən bayaqları dedim sizə, razıyam, naraziyam. Mən şəxsən razıyam. İstər Facebook olsun, istər Twitter olsun, istər ümumiyyətlə internet üzərində virtual məkanda azərbaycanlıların fəaliyyətindən razıyam. Mən yenə də biraz keçmişə qayıdıram. 90-cı illərin axırlarında tutaq ki, bu sosial şəbəkələr yox idi. Amma mən 90-cı illərin axırlarında Amerikada fəaliyyət göstərən çoxlu sayda azərbaycanlıları tanıyırdım ki, o azərbaycanlılar adi elektron poçt vasitəsi ilə ABŞ kongresini daha gecə gündüz topa tuturdular. Bütün proseslərdə Qarabağla bağlı, Xocalı ilə bağlı, nə bilim o qondarma soyqırım məsələsi gündəmə gələndə. Mənim özüm o vaxtı bu Türk İş Forumu adında bir təşkilat var New Yorkda, onun məsləhət şurasının üzvüyəm, yəni o vaxtdan. Məsələn, yadımdadır ki, 250 min şəbəkədə üzvü var idi bu təşkilatın dünya üzrə. Türk dünyası ilə bağlı hər hansı bir hadisə baş verəndə biz elektron poçtla bu prosesləri idarə edirik. Yəni bu günləri Facebookda şəklin paylaşması deyirsiniz, kiminsə gücü o şəklə çatır. Kimsə bir plakat hazırlayır, onu paylaşır. Məsələn, son günlər biz bir kampaniya aparırıq. Xocalı için bayrağını kap da gəl. Belə bir Türkiyə türkçəsində hazırlanmış bir kampaniyadır. Yəni biz deyirik ki, Türk dünyasından olan hər kəs öz dövlətinin, öz təmsil etdiyi toplumun bayrağı ilə gəlsin o tədbirlərə. Məsələn, Taksim'de o böyük mitingin keçirilməsi nəzərdə tutulur. Avropa ölkələrində, Azərbaycanın özündə, Orta Asiya ölkələrində niyə? Çünki hər zaman biz göstəririk Azərbaycan bayrağını. Dünyaya deyirik ki, bu Azərbaycanın problemidir. Bu Azərbaycanın problemi deyil təkcə. Bu Türk dünyasının problemidir. Bütün Türk dünyası öz bayraqları ilə möhürünü vurmalıdır ki, bu problem hamımızındır. Türkiyənin də, Qazaxıstanın, Qırğızıstanın, Özbəkistanın. Qarşılığını ala bilirsiniz mi? Əlbəttə alırıq. Bax, mən elə onun üzərinə gəlirəm ki, işin maraqlı tərəfi bilirsiniz nədir? Həmin kampaniya ilə bağlı. Azərbaycanda bir dənə media qurumu bir cümlə xəbər vermədi. İşin maraqlı tərəfi odur ki, Türkiyə mediası bunu sağa sola paylaşdı və üstəlik köşə yazısına çevirdilər bunu. Və mən açıb baxa bilərsiniz mənim Facebook-dakı profilimdə. Azər müəllim, mən mikrofonunuzu açım, sonra taxarıq mikrofonu. Siz gəlin bizə göstərin o prosesi. Change.org-la bağlı, məsələn, ardasa bir neçə gün bundan qabaq mən o kampaniyada iştirak elədim. Təxminən 1900-cü
neçənci şəxs olaraq. Yəni bu açılana kimi bir şey də deyim. Amma Azər müəllim qısa yəni bəli, bəli, çox az rəqəmdir, amma biz ona tezliklə nail ola bilməmişik. Amma elə kampaniyalar olub ki, biz məsələn mənim kimi adamlar yaxud da ki bizim şəbəkələrimizdə olan adamlar o kampaniyalarda iştirak ediblər, ictimaiyyətə xəbər vermir. Məsələn Le Monde qəzeti bu qondarma soyqırım məsələsi ki bu gündəmdədir. Le Monde qəzeti bir sorğu keçirirdi ki bu hadisə, bu aksiya Fransanın ayıbıdırmı? Deyə belə bir sual qoymuş. Biz məsələn o kampaniyada iştirak elədik, çox böyük 67% üstünlük qazandıq və o kampaniya Azərbaycan televiziya kanallarında elan elədi ki, belə bir kampaniya bu cür nəticələndi. Amma heç kim bilmədi ki, məsələn o kampaniyanın təşkilində biz də iştirak eləmişik. Yəni söhbət nədən gedir? Əsas odur ki, proses keçir, bir məsələlər olar. Yəni biz məsələn fikirləşirik ki, şəxsən mən fikirləşirəm, bu proseslərdə artıq hər kəs iştirak eləməlidir. %100 lazım deyil ki, bunu bizim mediyamıza açıqlayaq ki, biz eləyirik bunu. Söhbət ondan gedir, nəticədən söhbət. Biz nə? Bu mənim profilimdir, yəqin görürsüz orada. İndi mən bağışlasın dostlar. Görürlər. Bax siz elə dərhal burada bir xəbəri görürsünüz. Hocalı için bayrağının kapdaya. Yəni bu son günlərdə... Nə vaxtdan başlayıb bu? Bu kampaniya bir həftədir gedir bizdə. Yəni bir həftə ərzində deməli biz Türkiyədə 100-dən çox bəyəni almaqla bərabər haradasa 40-a qədər şəxs deməli bu plakatımızı bizim paylaşıb. Bu nə deməkdir? Bu o demək ki, tutaq mənim 5000-ə qədər dostum varsa şəbəkədə, mənim bu 5000 nəfərin 5000-nin də görməsi təbii ki mümkün deyil. Onun bir 500-ü görüb bunu. O 500 nəfərdən bir 100 nəfəri bunu paylaşıbsa, onların da hərəsinin bir 100 nəfəri, 200 nəfəri, 500 nəfəri və s. bu rəqəm yəni belə getdikcə və bizə bəlli olmayan paylaşımlar da var. Bəli, məsələ onda. Plakatı açın zəhmət bəli. Olmasa, biz onu iri planda da görək. O plakatla bağlı. Burada görürsünüz 7 Türk dövlətinin adları və bayraqları yazılıb. Çağırı bizim, yəni deməli müraciətimiz orada göstərilib ki, Türk dövlət və topluluqları öz bayraqları ilə bu tədbirlərdə iştirak edəsin. Təbii burada daha çox Taksim meydanında o keçiriləcək tədbirə vurğu edilib. Siz görürsünüz burada 96, 97, 98, 99 nəfər bunu bəyənib rəqəm olaraq və 33 dəfə də bu paylaşılıb. Bu yəni mənə bəlli olandır. Bəli, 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 aydındır, aydındır, bəli. Ondan savayə bunun sanki mediada işıqlandırılması var. Ayrı-ayrı hətta bu Facebook üzərində yox, Twitter üzərindən paylaşımları var. Üstəlik bizim xəbər olaraq bunu yazdığımız, məsələn, bu cürə tutaq ki, belə bir ayrıca xəbər kimi verdiyimiz və görürsünüz burada da məsələn, oxunması nə qədər? Oxunması məsələn 285 oxunma var, burada da görürsünüz bəyənilər var. 52, 53, 54 məsələn. Tutaq ki, Twitter üzərindən 7 dəfə paylaşılıb, Google üzərindən, Facebook üzərindən. Yəni bu bir... Böyük bir reaksiyanı görmüşsünüz. Təbii görmüşəm və işin maraqlı tərəfi ondan ibarətdir ki, məsələn, biz de indi onları mən tapıb göstərə bilməyəcəm biraz. Bunu tutaq ki, profil şəkli olaraq qoyanlar var özləri üçün Facebook-da. Artıq o adamın səhifəsinə, divarına daxil olanda dərhal bu plakat görür. Yəni burada bir neçə sözlə biz tutaq ki, fikrimizi bildirmişik. Əlbəttə ki, bunun faydası var. Nəyə görə var? Çünki hələ Türkiyəni təkcə deyirəm, mən Türkiyənin içini yaxından izləyən bir adam kimi, bu saatin özündə Türkiyənin ayrı-ayrı şəhərlərində qaynama var bundan bağlı. Söhbət burada mənim başlatdığım kampaniyadan getmir. Ümumilikdə Xocalı dünyasında bəli, Xocalı məsələsi ilə bağlı dəhşətli dərəcədə hətta əvvəlki illərlə müqayisədə xeyli belə yüksək səviyyədə bu məsələdə aktivlik var. Mən də hesab edirəm ki, bu cür bizim gənclərimizin hərənin o bir kərpic məsələsidir. Hər kəsin bacardığını elədiyinin nəticəsi olaraq bu iş məsələn o change.org gənc dedi. Yəni heç mən onu tanımıram, o da məni tanımır yəqin ki, amma biz onun kampaniyasında görürsüz iştirak edirdik. Yəni hamımız çəkici bir zindana vurduq. Əyləşin, zəhmət olmasa, buyurun əhmət. Mən bugün sosial şəbəkədə bizim əhalinin, gənclərimizin iştirakı ilə müəyyən qədər razıyam. Mən o sosial şəbəkələrə həmişə sadəcə olaraq bir istifadəçi kimi yox, eyni zamanda bir sosioloq gözü ilə də həmişə baxıram ona. Yəni mənim üçün maraqlı bir şeydir. Bu yeni bir, çox mühüm bir vasitədir. İndiki dövrdə, qloballaşma getdiyi dövrdə, biz dünya inteqrasiya olduğumuz dövrdə yeni bir demək vasitə yaranıbdır sosial şəbəkələr. Və görürsünüz ki, artıq bütün dünyada gedən prosesləri sosial şəbəkələrinə idarə eləməyə başlayıblar. Amma biz bu vasitədən
nə dərəcədə istifadə edə bilirik, nə dərəcədə məqsəd yönlü və indiki vaxtda bu milli müstəqil dövlət qurduğumuz vaxtda, sürətlə o dünyaya inteqrasiya olduğumuz vaxtda bu vasitədən nə dərəcədə daha uğurlu biz istifadə edirik. Burada düşünürəm ki, yəni etməyimizə bu sahədə yəni əlavə işlər görməyimizə çoxlu ehtiyac var. Əhməd müəllim, bizə faktlar deyin. Nəyin əsasında o qənaətə gəlirsiniz ki, biz səmərəli istifadə eləmirik? Çünki bütün mən özüm o dostluq yazanların əksəriyyətini, yəni normal bir artıq hiss etsəm ki, bu insanlardır, bunları dostluğu qəbul edirəm. Kifayət qədər də özümün də Facebookda dostlarımın sayı çoxdur və səhifəmə də kifayət qədər çoxlu material daxil olur və mən də onları təhlil edirik, belə baxaq. Yəni, bu günləri bir qızışdırıcı bir şey yazanda, din ilə bağlı, ya radikal bir şey yazanda, bir də baxırsan, yüzlərlə dərhal ona reaksiya oldu. Demək, kontent təhlil deyirlər də, məzmunca təhlil edəsək, biz görəcəyik ki, burada bizim gənclərimiz belə çox sentimental, çox bayağı, çox belə, yəni o qədər də əhəmiyyəti olmayan şeylər ətrafında çoxlu vaxt öldürürlər. Yəni, hamımız dayanmadan orada tutaq Qarabağla bağlı, Xocalı ilə bağlı təbliğat mı aparmalıyıq? Yox, o belə deyək. Biz hamımız bunu kampaniya kimi də aparmağımız, bu da effekt verməyəcək. Biz deməyəcək ki, hər kampaniyadan kampaniyada gənclərimiz qoşulun buna, ay əhali qoşulun buna. Ümumiyyətlə, elə bu kənarda da gənclərin özündə bir vətənpərvərlik hissi, vətənpərvərlik anlayışı dəqiqləşməlidir. Biz hər gün dünya ilə üz-üzəyik, o sosial şəbəkədə istəyir ingilisindən, istəyir fransızdan, istəyir almandan biz əlaqəyə girib çoxlu-çoxlu söhbətlər, müzakirələr apara bilərik. Azərbaycanla bağlı, Azərbaycanda olan böyük irəliləşlərlə bağlı, Azərbaycanın mədəniyyəti ilə, tarixi ilə bağlı. Yəni, ona yox ki, haradasa kimsə bir kampaniya aparır, biz də qoşulaq ora hansısa bir düyməni basaq. Axı, biz birbaşa o virtual dünyada, virtual aləmdə başqa ölkələrlə, əhalisi ilə, gəncləri ilə təmasdayıq və o söhbətimiz də Azərbaycan haqqında bir fikir yaradır. Əhməd müəllim, sizə münasibət var. Biz işləyək, bəli. Burada Əhməd müəllim vətənpərvərliklə bağlı bir-iki fikir dedi. Bu vətənpərvərliyin özü stabil bir his deyil. O get-gedə dəyişir zamandan asılı olaraq, texnologiyalar inkişafına asılı olaraq və s. Yəni ki, bu qloballaşmanın özü bir vətənpərvərliyə və yeni çalar gətirir. Çünki vətənpərvərliyi biz belə çox belə cılızlaşdırsaq, elə kənd də vətəndir, rayon da vətəndir, hansısa bir region da vətəndir. Amma vətənpərvərlik söhbət gedir Azərbaycan ideallarını daşımaqdan, ona münasibətdən, onu nə dərəcədə sən yayırsan, onu sən nə qədər dərəcədə cavanlara, gənclərə gələcəyə ötürürsən. Mən başqa məqama toxunmasın, Əhməd müəllimin fikrində bir maraqlı fikir var idi ki, bu Facebookun özünü mən iki yerə bölərdim. Biri var, Facebookun milli segmenti, yəni orada yalnız azərbaycanlılar Azərbaycan dilində bu və ya digər mövzuda, indi Əhməd müəllim onu dedi, o kontent məsələlərinə toxundu, yəni tanış olmaq da olar, hansısa bir fikir ətrafında toplaşmaq da olar. Mənim ağlıma gəldi ki, vaxtı ilə biz Rusiyaya qoşulanda, 1828-ci ilərdə qoşulanda, uzun müddət, 100 ildən artıq müddətdə azərbaycanlılar əskəriyə götürmürdülər, çünki onun dilini bilmirdin, əxlaqını bilmirdin, mənəviyyətini bilmirdin. Son zamanlar Azərbaycan başqa ölkələr kimi virtual məkana, internet dünyasına artıq üz olurlar və tədricən oradakı olan proseslər, mədəniyyət, əxlaq və s. başqa proseslər Azərbaycan inteqrasiya edir. Yəni, burada o dili bilməsən, o beynəlxalq dili bilməsən, o Facebookun o qeyri-milli, yəni Azərbaycandan o tərəfki olan hissələr sərhədi aşmaqdan söhbət gedir. Yəni, biz sosiallaşırıq bunu, mən yaxşı qəbul edirəm, çünki Facebookun içərisində bütün Azərbaycanlıların, 50 min Azərbaycanın sosiallaşmasına böyük ehtiyac var. Amma eyni zamanda o qeyri-milli hissəsi var ki, mən o Rusiyaya paralel getmək istəyirəm ki, uzun müddət azərbaycanlıları o əskəriyə götürmürlər və s. Həmin proses indi də gedir. Yəni, Facebookun o birisi hissəsi var ki, dünyada o aparıcı dövlətlər var, o siyasətin yetişdiyi o mətbəx var, o mətbəxə təsir etmək, insanlarla işləmək, parlament üzvlərinə işləmək, ayrı-ayrı dövlətlərə təsir etmək, dünya ictimai rəyinə təsir etmək, bunun üçün bir qədər biliyə ehtiyac vardır, savadə ehtiyac vardır. Burada indi bizim həmkarlar dedi, hüquqi savadə ehtiyac var, beynəlxalq
proseslerde o ne gelirse ondan bir baş çağırmağa biraz ihtiyaç var. Eyni zamanda o dili bilmek. Ben indi son zamanlar müşahede edirəm ki bizim Azerbaycan'ın gençler xaricilerine sadece Amerika'da, Avrupa'da onlar sosyallaşırlar. O dili bildiği için o parlamentlere çok yaxşı təsir edirlər. Çünkü dünyada bu informasiya məkanının özünün bir lokomotivleri var, onun magnatları var, onların işlemek kaydaları var. Marasim Əlim, bu demek değil ki biz gənci özündən gözləməliyik ki o gənc öz-özünə vətənpərvər olsun. Onlar xüsusi iş getməlidir. Eyni zamanda paralel olarak. Yani gənçdən biz onu gözlədiyimizlə paralel olarak gənclər təşkilatıdır mı, başqa ictimai təşkilatlardır, başqa uyğun qurumlar var ha. Bu ümumi iş getməlidir. Bu sistemli yanaşma metodunun prinsipidir. Sistemdə element öz-özünə qoymurlar ki, davam edəsin. Bir ümumi olarak biraz bu sahədə işləri gücləndirmək lazımdır. Yəni indiki vaxtda o templə hansı temp ki dünya bu dəqiqə sürətlə qloballaşma gedir. Mən deyirəm deməli artıq 10 il bundan qabaqçı temp bizi qane eləyə bilməz. Çünki bu Facebook'un özündə, bax bu dəqiqə Facebook bir mədəniyyəti deyilən bir şey. Yəni sosial şəbəkə mədəniyyəti var indiki vaxtda. Bu sosial şəbəkə mədəniyyətinin inkişaf eləməsi üçün biz təkcə gənclərin öz-özünə, yəni özün-özünü təşkil elə prinsipi azdır. Bu işin təşkilatı tərəfindən böyük ehtiyac var bu gün. 20-ci əsrin sonlarında bu törədilmiş bu yəni kütləvi qırğın nəinki Azərbaycan xalqına bilir ki, həmçinin bütün bəşəriyyətə qarşı törədilmiş bir cinayətdir. Buna görə də bu cinayətin törədənləri cəzalandırmaq üçün, yəni bunun soyqırım kimi tanınması şərtdir. Və mən sizin fikrinizlə razılaşmıram. Çünki biz ötən illərə nəzər salsaq, bu aydın görünür ki, indi daha da daha geniş şəkildə bu soyqırım kimi tanınması üçün bu Xocalı faciə işlər daha çox görülübdür və təbliğ olunub yayılıbdır və bu da məhz gənclər tərəfindən daha çox üstünlük təşkil eləyir. Bəlkə də başqa bir tərəfdən baxaq, bəlkə də siz gənclərdən daha çox şey gözləyirsiniz. Yəni gənclər öhdəsinə düşəni, bacardıqlarını eləyirlər. Biz əsas indi hədəf nəyə götürmüşük? Change.org oğlanın rəsmi əmdə dedi, qarşı qoyulub məqsəd. Və onu dəyişməyə yönəltməliyik və biz də soyqırım kimi tanınması üçün hansısa damlanı verəcək bir iş, o işə damla verməliyik. Paylaşım yaxşıdır, bu informasiya xarakteri daşıyır. Bu, məsələn, ətrafımızda olan dostları, xaricdə olan dostlarla, məsələn, onlar da öz dostları arasında paylaşacaq və ola bilər ki, kimsə o şəklin dəhşətini, şəkilləri, Xocalına bağlı şəkli görməyib, sarsılacaq. O da paylaşacaq, o da öz münasibətini, mövqeyini ortaya qoyacaq, ətrafındakıları şəbəkədə olmayan şəxslərə də danışacaq. Yəni bu informativ mütləq olmalıdır. Bu dəstəksiz olmaz. Lakin məsələn, o aksiyanı ki başlayıblar, mən bununla bağlı demək də istəyirəm ki, aksiyanı da başlayanda məsələn biz özümüz də olsaq aksiya özü zəif gedir. İndi məsələn bir həftə için kimin toplaması? Mən inanmıram ki, burada elə bir cavan onu görsün o aksiyanı və oradan səs verməmiş keçsin bu dünyasına görməz. Aksiya için məktəblərimizə məsələn, informativ olaraq məktəblərə bir plakat kimi verir, internet klublar olsun, institutların yanında, o qədər institutların yanında divarlara o qədər informasiya yapışdırırlar, hansısa saytların adını. Yəni, bu səhv gedəcəksə daha çox səs toplamaq olar. Bizə lazım olan səsdən 5 artığını yığmalı. Biz ancaq deyirik, məsələn, sosial şəbəkələr, biz nəyi dəyişə bilərik? Verilişdən əvvəl də sizə göstərdim, profesional jurnalistika şəkilləri götürəndə Wikipedia'nın layihəsini Azad Ensiklopediyan Commons. Mən sizi dəvət eləyəcəm onu göstərməyə. Əhməd müəllimin sizə cavabını eşidək. Məsələ budur ki, indi siz mənim dediyimi tamamilə düzgün davam edirsiniz. Mən demək istəyirəm, bu həmin sözü fikri belə beynimdə tutub demişəm. Axı Azərbaycanda hansı gənc ona səs verməz? Deməli, zəif gedirsə pis təşkil eləmişik biz onu. Təşkilatı baxımından kömək eləmək lazımdır. Bax, mənim bütün dediyimin məğzi bundadır. Yəni, bugün tənqid eləməyək ki, yəni bu çox ciddi bir vasitədir, ciddi, mühüm, dünyanın bu dəqiqə sosial şəbəkələrinə idarə edirlər. Biz Azərbaycanda bu vasitədən nə cür istifadə edirik? Bu sahədə problem var və bu problemi yaxşılaşdırmaq üçün biz yollar axtarmalıyıq. Yəni, bax, elə adi misal hamıya aydındır, siz də deyirsiniz amma, axı bizim istənilən gəncimiz ona səs verər. Əgər bir günə 5000 səs yığmamışıqsa, təşkilatı cəhətindən zəiflik var burada. Biz Azərbaycan deməli apardığı kampaniyada buradakı insanlar yəni ondan 10 dəfə artıq iştirak eləməyibsə, deməli təşkilatı cəhətdən burada bir ehtiyac var ki, bu məsələləri
daha da yaxşı təşkil edək və biz gənclərimizə bugün axşama kimi həmin o sosial şəbəkələrdə boş-boşuna belə düzdür, onu indi Rasim əmni dedi, insandır da, elə istəyə bilir boş-boşuna da söhbət edir. Yox, qadağa qoymaq yox, elə psixoloji olaraq adam bəzən elə belə söhbət diləmək istəyirdi, orada bir şey yoxdur, heç kimi qınamaq olmaz, kim də istəyər. Amma biz onlara eyni zamanda çatdırsaq ki, dünyada hansı proseslər gedir və sosial şəbəkələrlə dünyanın başına nə oynatırlar? Ey insan, sən 5 saat burada oturduğun vaxtda nə qədər söhbət edirsən elə, eyni zamanda bu sosial şəbəkədən dövlətçiliyimiz üçün, vətənimiz üçün, eyni zamanda sənin istifadə etmək imkanın var, ondan nə cür istifadə edirsən? Mən sizə gənclərimizin əksəriyyəti, o ingiliscəni o səviyyədə bilir ki, o cür kampaniyalarda iştirak edəsin. Siz necə? Məsələn, hər dəfə, məsələn, Xocalı faciəsi, bir çox bizim işğalı tarixlərimiz gələndə sosial şəbəkələrdə şəkillərmi deyin, videolarmı deyin paylaşılır. Yəni, bu artıq bir, necə deyin, sürətli bir hal alıb. Ancaq bilirsiniz nədə dəyişikliklər olmalıdır? Biz dünyanın qavraya biləcəyi şəkildə hər şeyi PR eləməliyik, təqdim eləməliyik. Formaları tapmalıyıq. Formaları tapmalıyıq. Mən çox cüzi bir, adi bir misal gətirim. Facebookda bir gün ərzində milyardlarla like-ı əldə edən bir şəkil yayıldı. Apple və Afrikada insanların ölümü ilə bağlı fərqləndirmə bir şəkil yaradıldı. Deməli, Apple-ın işarəsi qoydu və altdan yazılıb. Bir nəfər öldü, milyonlarla insan ağladı. Digər tərəfdə Afrikada ölü bir uşağın şəkli qoyuldu və yazıldı. Milyonlarla insan öldü, bir nəfər ağlamadı. Biz Xocalını bu şəkildə dünyaya çatdırsa, düşüncə, yəni şüuraltı şəkildə təbliğ etsək, daha çox nəticə əldə edə bilərik. Biz, belə deyək, Xocalı faciəsi zamanı çəkilən şəkilləri yayaraq, heç bir şey, bəli, nəyə sənayəli ola bilərik. Amma bizim hədəflərimizə çata bilmərik. Bizim hədəfimiz nədir? Avropalını, Amerikalını buna inandırmaq. Haqqın dünyaya çatması. Eləmək ki, sən də bunu dünyaya çatdır. Bu şəkildə yaya bilmərik. Biz əgər düşündürücü şəkillər, belə deyək, ixtira eləyib, onu kreativ şəkillərlə təqdim eləsək, kreativ videolarla təqdim eləsək, biz buna daha çox nəticə əldə edə bilərik. Reklam çarxları milyonlarla pul vəsaiti qoyulur böyük şirkətlər tərəfindən, hansı ki, o reklam çarxı olmalıdır ki, o insanları şüuraltı şəkildə təsir eləməlidir. Xocalı ilə bağlı bu günlərdə belə şeylər yaradılmalıdır. Kreativ işlər ortalığa qoyulmalıdır. Justice for Xocalı kampaniyasında niyə Xocalıda vəhşicəsinə öldürülmüş insanların şəkilləri qoyulmadı? Çox az yaşlı bir uşağın şəkili və orada kölgələr. Bir Avropalı buna baxıb düşünür artıq. Biz də bu şəkildə kreativ şeylər qoymalıyıq Avropanın cəmiyyətin qarşısında, Amerika vətəndaşları qarşısında ki, onlar motivasiya alıb, mübarizə aparsınlar. Düşünməsinlər ki, burada bir insan, vəhşicəsinə öldürülmüş insan şəkilləri yox. O düşünməlidir ki, baxın, bir uşaq, az yaşlı uşağın qarşısında onun valideynlərin ölümü onun psixoloji cəhətində nəyinə səbəb olub. Bu aydındır, biz, aydındır. Bax, görürsünüz, ən yaxşı müzakirə tamamilə, çıxış yollarının göstərildiyi müzakirədir. Bəli. Doğru çıxışdır, tamamilə 100% razıyam bu çıxışla. Bax, mənim də elə deməyim odur. Yəni ki, biz insanları gənclərimizə deməməliyik ki, gəlin filan aksiyada iştirak edin, onlar sanki icraçı olsun. Biz eləməliyik ki, hər bir gənc düşünsün. Hər bir gənc düşünəndə gör daxil, onun üçün də vahid ümumi bizim bir strategiyamız təbliğ olunmalıdır. Yəni, mən ixtira eləyim özüm üçün ki, vətənpərvərlik bu deməkdir. Bir var, məsələlərə postmodern yaxınlaşma. Yəni, hər kim nə cür istəyir, elə o cür istəyir. Bir də var, biraz məqsəd yönlü şəkildə bu məsələlərə yaxınlaşma. Biz bugün məcburuq ki, dünyada gedən proseslərlə yanaşıq, gənclərimizi elə kökləyək ki, hər biri bizim bu, bağışlayın adınız? Seymur. Seymur bəyin dediyi kimi, hər kəs, axı hər kəsin böyük potensialı. Bugün sadəcə gördüyümüz bir gənc elə bir ideya ilə orada çıxıb elə bir, qoya bilər, informasiya qoya bilər. Milyonların adam baxar. Görmürük, bəzən bir uşaq elə bir informasiya yerləşdirir o sayta ki, bir də baxırsan, milyonların adam baxır. Biz nə bilirik ki, burada oturan gənclərin hər birinin daxilində o potensial yoxdur. Deməli, bu sahədə işlər elə getməlidir, elə köklənməlidir ki, bizim gənclərimizin o potensialı, o vətənpərvərlik baxımından üzə çıxa bilsin. Və sonda hədəfə çatmaq imkanları versin bizə. Yoxsa, bu yaxınlarda mətbuatda bir-iki yazım çıxmışdı ki, ağlamaq dövrü keçdi, dünyada ağlayan çoxalıb. Amma biz eləməliyik ki, dünya başa düşsün ki, Xocalıda baş verən bu proses
dünyanın hamısının taleyinə təsir eləyir. İngilisin də taleyinə təsir eləyir. Dünyanın sonraki inkişaf yollarına təsir eləyir. Dünyada gərginliyin artmasına təsir eləyir və günü-gündən bu məsələlərə ədalətli qiymət verilməsə dünyanın gələcəyi üçün, Avropanın da gələcəyi üçün, Amerikanın da gələcəyi üçün təhlükəli bir məsələdir. Yoxsa ağlamaq o etap keçdi. Siz çıxış yollarından danışmaq istəyirsiniz? Bəli, mən öz münasibətimi bildirmək istəyirəm Əhməd müəllimin bu dediklərinə. Əhməd müəllim çox düzgün olaraq bəzi məqamlara toxunur. Çağırışlar hamısı yerindədir. Gənclərin qarşısına vəzifələr qoyulur ki, onlar qlobal dünyada aktiv olsunlar, sosial şəbəkələrdə bu imkanlardan istifadə etsinlər. Amma məsələ bundadır ki, bir çağırış edirik, bizim özümüz onu hazırıqmı? Yəni o gənclərə müraciət edirik ki, ora gedir. Amma o həmin o fəlsəfəni biz bilmirik, Əhməd müəllim. Yəni bütün bu müəllimlər, alimlər, ziyalılar onların özləri o qloballaşmanı çox yaxşı dərk edirlərmi? Mən özüm üçün şəxsən özüm belə özümə sual verirəm ki, çünki o yeni bir prosesdir, yeni bir mədəniyyətdir, yeni bir dünyadır, yeni imkanlardır. Bu sosial şəbəkələrin cəmi cümlətənin bir 7 yaşı var. Kimi ənənəvi olaraq o təlim tərbiyə metodlarından çıxıb artıq o virtual məkanın real nəzərə almaqla, qloballaşan dünyada gedən proseslərə uyğunlaşmaqla bunları aparmaq lazımdır. Biz gənclərimizi hazırlayırıq bu işə. Gənclər özləri kompüter alıblar, müəllimsiz, orta məktəbsiz və yaxud da ki, hansı valideynsiz özləri Facebookdadırlar. O Facebookdan olmaqla, o sosiallaşmaqla biz deyirik ki, onlar bizim Azərbaycan xalqının bütün problemlərin çiyninə götürsünlər, aparsınlar. Biz gənclərimizi o virtual məkanın əskərlərinə çevirmirik. O biliklərin daşlarını çevirmirik. O qloballaşan dünyanın o daxili proseslərə hazırlanmırıq. Mən bunu sən mi deyirəm? Əslinə qalsan, mən deyəni eyni fikir deyirik. Amma indi bir iş var. Yenə də bir sosioloji tərəfdən baxaq. Biz yaşlılar bugün onu bilmiriksə, bu özü bir problemdir. Gəlin bilək də. Gəlin yığışaq. Mən demirəm ki, bilmiriksə bunu. Ortada çox ciddi, indi dünya elmi idarə etmə dövrüdür. Əvvəldəsin. Ortada ciddi konsepsiyalar olmalıdır. Ortada ciddi strategiyalar olmalıdır bundan bağlı və gəncləri də təbii, mənim bütün bayaqdan çıxışım ona həsr olunub ki, bu gənclərə kömək eləmək lazımdır. Əhməd müəllim, icazə versəydiniz, buyurun, buyurun. Yeri gəldi deyirəm bunu. Heydər Əliyevin prezidentliyinin ilk illəri idi. Mən bugünkü kimi xatirimdədir, deyəcəm, siz də xatırlayacaqsınız. Deməli, bir topa xəritə hazırlatdırmışdı, Xarici İşlər Nazirliyi hazırlamışdı. Azərbaycanın xəritələri, orada Qarabağın işğal olunmuş əraziləri, çadır düşərgələri və s. hər şey ayrıntılı bir şəkildə təsvir olunmuşdu. Mən xatırlayıram, təbii ki, yanında olmamışam, amma televizordan baxıb görürdük. Hara getsə, hansı səfərə getsə, yaxud kiminlə görüşsə, o xəritələri çıxarırdı, qoyurdu qabağına, ayrıntılı şəkildə izah edirdi və bir topasını da verirdi o adama ki, ala, bu sənin o. Və biz ondan çıxış eləyirik, o vaxtı mən özüm o xəritədən əldə elədim və surətini çıxardım, çoxaltdım, qoydum çantama. Hara gedirdim, hansı ölkəyə gedirdim, o, belə deyək də, predmeti üzrə danışmaq üçün biri ilə bu söhbəti eləyəndə qoyurdum qabağına ki, buyur, bu xəritələr, bu və s. İzah edeyim. Sözü nəyə gətirirəm? Yəni, indi bu sosial şəbəkələrdə Xocalı ilə bağlı, yaxud da ki, başqa problemlərimizlə bağlı aparılan o müzakirələr, təbliğatlar, kampaniyalar və s. predmet üzrə olmalıdır. Bilirsiniz, sosial şəbəkələrdə parazitlik eləmək olmaz. Tutaq ki, 5000 nəfərlə mən dostluq eləyirəm. O 5000 nəfərin hamısının Xocalı ilə bağlı marağı yoxdur. Bilirsiniz, dünyanın hər tərəfindən insanlar var orada. Braziliyadan tutmuş Koreyaya qədər. Və onların tutaq ki, bir qismi ümumiyyətlə müharibələrlə heç maraqlanmır. Və burada biz nə eləməliyik? Deməli, biz əgər başlasaq hamıya o uyğun olmayan təbliğatı aparmağa kütləvi şəkildə. Bu əks effekt verir. Sadəcə o adamlar dostluqdan siləcəklər bizi. Bir əlaqəmiz itəcək, bir nəfəri itirəcəyik. Ona görə də burada böyük rəqəmlər arxasınca qaçmaqdansa hədəflər arxasınca qaçmaq lazımdır. Yəni, konkret hədəfə, tutaq ki, mən fikirləşirəm ki, Türkiyənin Bursa şəhərində 5 nəfər siyasi aktiv, yaxud ictimai aktiv adam tanıyıram. Bilirəm ki, bu adamlar hərəsinin başında bir 50 nəfər iş adamı var. Ki, pul qazanırlar, yəni ictimaiyyətə təsir etmək imkanı. Mən bilirəm ki, o adama bir buklet hazırlayıb göndərsəm, həmin adam o 50 adama bunu təbliğ eləyəcək. Amma Azər müəllim, bizim həm də məqsədimiz Türk dünyasının sərhədlərini aşmaqdır. Bəs məsələ onu gətirirəm söhbəti. Bu bir Türk dünyası üçün, amma qaldı ki, orada bayaqları qeyd olundu, xarici dillərlə bağlı, başqa dillər. Məsələn, mən şəxsən özüm ingilis dilidir, alman dilidir, rus dilidir, Türkiyə türkçəsidir. Yəni, bunları sərbəst bir şəkildə, necə deyərlər, bunlarla işləyirəm. Amma indi təkcə bundan da bitmir axı məsələ. Gəlin belə yanaşaq da. Birincisi, bir nəfərin ölümü faciədir. Çox sayda insanın ölümü statistikadır. Bunu unutmamalıyıq. Bugün biz deyiriksə ki, Xocalıda 613 nəfər adam ölüb,
ermənilər qətli yetiriblər. Bunu rəqəm olaraq dünyaya ötürürüksə, dünya bunu statistika olaraq algılayır. Deyir ki, 613 nəfər ölür. Yaxud da ki, 20 min nəfər Qarabağ müharibəsində şəhidimiz var. Bunu dünya statistika, rəqəm olaraq. Amma o gənc orada yaxşı vurğuladı ki, bir kreativ, yəni bir yaradıcı yanaşma lazımdır. Elə bir metod, üsul tapmaq lazımdır ki, o insanların hisslərinə, duyğularına müraciət eləyə bilsin, təsir eləyə bilsin. Əhməd müəllim çox gözəl vurğuladı bayaq. Biz gənclər olaraq... Sən fərd olaraq özündən danış, özün neyiniyirsən? Özüm, yəni məsəl üçün, bu günlərim hər bir şey bir gənclikdən başlayır, istəyir, nəyəsə təbliğ eləməkdə gənclikdən başlayır. Və bunun üçün də çox gözəl ki, universitetlərdə tələbə gənclər təşkilatları var. Biz də Azərbaycan Kooperasiya Universiteti tələbə gənclər təşkilatı olaraq qeyri-ənənəvi üsuldan istifadə edərək bir flash mob fikirləşmişik. Yəni 26-sı günü bir şəhərin bir elə bir yerindəki orada çox sıxlıq olan bir yerində edək və bu flash mobla da nəyisə çatdırmaq istəyək və bu gündən e-mail atakalara start verildi. Yəni bu bir neçə e-maillərə göndəriləcək demək olar ki və Avropaya bizim dostlarımız isə onlar Taksimdə olan o böyük mitingə gedəcəklər və orada da öz fikirlərini çatdıracaqlar. Ancaq bayaqlar bir nəfərlə olmaz. Məsəl üçün, biz sosial şəbəkələrdə ən çox olduğumuz yer Facebookdur. Ancaq Facebookda çox düzgün vurğuladılar ki, vətənpərvərlik hissinə çox az yer verilir. Yəni, gənclər, mən şəxsən olduğum Facebookda vətənpərvərliklə bağlı çox az görürəm. Gənclərə müəllim qeyd elədi, bütün tərəflərdə istiqaməti bir verməkdir. Məsələn, bu günlərin biz elə şeylər vardı ki, mən şəxsən bilmirdim. Ancaq burada mütəxəssislərimizin fikrindən bildim və gedəndən sonra da bir düşünəcəm ki, bu şeyləri etsəm soyqırımı daha da geniş yaya bilərim. Çox sağ olun. Mikrofon ötür, zəhmət olmasın. Azərbaycan bütün universitetlərində xarici tələbələrdən olan var. Bu tələbələri oturub əvvəlki şəkilləri göstərməkdənsə, bizdə Azərbaycanda deyək ki, Quba məzarlığın görmüş olarsınız. Orada deyək ki, o soyqırım deyək ki, orada da baş verildi əvvəl, ermənilər qırıblar azərbaycanlıları. O xarici tələbələri biz götürüb ora aparsaq, onlara danışsaq, o hadisəm onlara açıqlasaq, onlar da özləri, öz dostlarına onları çatdırandan sonra o daha effektiv olacaq məncə. Buyurun Adil müəllim. Mən də istəyirəm ki, gənclərlə bu yığışmamızın özü, bu prosesin gedişinə bax, bu veriliş özü bir köməkdir, bir vasitədir. Və belə fikirləşməyin ki, biz deyirik ki, gənclərin iştirakı həm qənaət bəxşdir, həm qənaət bəxşdir. Bir var say və keyfiyyət. Biz deyirik həm də keyfiyyət artsın. Bunun da iki yolu var, gənclik və yaşlı nəsil. Bunun üçün gənclikdən nə tələb olunur? İrad tutanda o demək deyir ki, biz sizdən narazıyıq, siz heç bir şey eləmirsiniz. Yox, bu işləri onsuz da gənclik görməlidir. Bütün nəinki Azərbaycanda, başqa ölkələrdə də və tarixən hər zaman yaşlı nəsil var, cavan gənclər var və onlar davam elətdirəcək. Bunu siz görəcəksiniz. İradlar o irad qüsur tapmaq məqsədi güdmür. Problemi necə həll eləmək olar? Yox, onlar da etiraz eləmir. Adil müəllim, müəyyən bir test eləyirik. İşimizin nəticəsini test eləyirik. Biz bir-birimizə irad tutmuruq. Bəli, sadəcə bir test eləyirik. Test eləyirik və fikirləşirik ki, məsələn, bəli, gənclərin bu işləri daha yaxşı görməsi üçün yaxşı nəsil nəyin əməlidir? Mən sizə misal olaraq deyim. Tutaq ki, bu günlərdə Sumqayıt hadisələrini bizim qarşımıza qoyurlarsa, burada gənclər kifayət qədər hüquq materiallarla, faktlarla tanış olmalıdır. Bunu kim verməlidir? İstintaq orqanları verməlidir. Yəni, bunlar verməlidir. Yaxud da ki, Xocalı hadisəsi ilə bağlı, beynəlxalq qanunlarla bağlı bunların əlaqəsini, məntiqi qurmaq üçün bizim beynəlxalq səviyyədə çoxlu hüquqşünaslarımız var universitetdə. Onlar toplaşırlar, bir sayt açırlar, gənclərə informasiya verirlər. Bu hərəkətlər koordinasiya olunanda və ona hər maddi, mənəvi kömək göstərəndə bu çox yaxşı bir təsir gücünə sahib olur. Bu koordinasiya eləmək də çox asan şeydir. Məsələn, mən sizə deyim ki, bir fikir də o nitq mədəniyyəti də belədir. Diqqəti cəlb eləmək üçün, məsələn, mən deyirəm ki, o Fransada parlamentin belə bir qəbul eləməyi bir türk kimi mən xoşuma gəldi. Mən razı saldı. Mən məmnun oldum. O saat diqqət çəkir, necə yəni, bu azərbaycanlıdır, necə məmnun oldu. Və sübut eləyirəm ki, niyə məmnunam? Ona görə ki, eybəcər bir qanun qəbul eləyib, öz konstitusiyasına zidd, biz təsdiq eləyə bilirik ki, bunlar bizə qərəzli yanaşırlar. Bu məsələləri qaldıranda heç vaxt bunu millətçilik şeyində, kontekstində irəli sürməyin. Bu qəbul olunmur və sevilmir. Mən demirəm siz millətinizi sevməyin. Millətçilik ayrı şeydir, şavinistlik ayrı şeydir. Və Türkiyə hadisələrində də mən bu parlament məsələsində deyirəm, buna da aiddir ki, bu mövzuya da aiddir ki, bu Azərbaycanın problemi deyil. Xocalı faciəsi Azərbaycanın problemi deyil. Dünyanın problemidir. Çünki beynəlxalq qanun, hüquqlar bunu belə qəbul edib. Bu bəşəri cinayətdir. Bəşəriyyət əleyhinə olan cinayətdir.
Xocalı nə dəxli var ki? Xocalı olmasın, o birisi olsun. Yaxud da ki, insan haqlarının tapdalanması Türkiyənin problemi deyil. İnsan haqlı, hüquq və azadlıqlarının məhdudlaşdırılması dünyada BMT tərəfindən qəbul olunmuş, insan haqları deklarasiyasında qəbul olunmuş. Bunu bəşəri bir cinayətə bütün dünyanın qəbul elədiyi qanunların pozulması və onların əleyhinə yönəlmiş bir cinayət olduğunu açıqlayır. Yəni, həm iştirak eləyirik, həm Azərbaycan dediyi damlamızı veririk, həm də bunu daha keyfiyyətli veririk. Mən istərdim ki, yeri gəlmişdən, Xocalı ilə bağlı, Dağlıq Qarabağ məsələsi ilə bağlı, bizim bugün biz müharibə vəziyyətindəyik. Bizim üçün ayrı-ayrı sahələr üzrə, iqtisadiyyat üzrə, nə bilim, mədəniyyət üzrə qurumlarımız var, filan var. Amma əslində, bunların hamısından daha yüksəkdə bir gün Dağlıq Qarabağ problemimiz var, müharibə problemimiz var. Bununla bağlı xüsusi bir idarə olmalıdır. Hətta gənclərlə də işləmək üçün, beynəlxalq təşkilatlarla da işləmək üçün, qeyri hükumət təşkilatları ilə də işləmək üçün. Çünki bizim bundan ağrılı, bundan vacib bir problemimiz yoxdur. İqtisadiyyatımız bir gün zəif də olar, sabah da artar. Amma biz bu problemi həll eləməliyik, torpaqlarımızı qaytarmalıyıq. Siz deyirsiniz, mən əslində o haqda danışmaq istəmirdim, amma danışacağım. Yəni, bu söhbət Xocalıdan gedirsə, söhbət Dağlı Qarabağdan gelsin. Bugün Qarabağın Azərbaycanlı icmasının bir internet saytı var mı? Görən olub mu? Qarabağ.az saytı. Mikrofona. Bu sayt bir il öncə yaradıldı. Deməli, Azərbaycanda ilk dəfə erməni dilində sayt təsis olundu. Dağlıq Qarabağın Azərbaycan icmasının saytı. Bu saytda həm Dağlıq Qarabağın Azərbaycan icması haqqında məlumatlar, həm də ümumən Qarabağın həm tarixi haqqında, həm münaqişənin tarixi haqqında, həm Xocalının... Mən özür istəyirəm, fikrimi yadından çıxarma. Nəyə görə bu sualı verdim? Mən aktiv internet istifadəçisiyim. Ola bilər, populyar deyil. Yox, yox, bir dəqiqə, mən nəyin üzərinə gələcəm? Saytı qurub internetdən asmaq olar. Amma o sayt, əgər mən axtarış aparanda önümə çıxmırsa, artıq o sayt yoxdur. Deyirsiniz nəsə, bizdə indi Azərbaycanda təəssüf ki, hansı bu sayədə model işləyir. Biz baxırıq, ermənilər filan şey elədi. Biz cavab edək. Gəlin, biz deyək. Əslində, bu olmamalıdır. Amma Əhməd müəllim, onu da eləməliyik. Cavab da verməliyik. Siz Əhməd olmasa gəlin bura, biz eləməliyik. Ən pis variantda onu eləməliyik. Bir faktı göstərək. Ən pis variantda onu eləməliyik. Amma məsələ belədir. Bu, həmişə o sosial psixologiyanın belə qanunları var da, bu kimisə yamsılayanda effekt lazımı qədər olmur. Elə bir işlər aparaq ki, Rasim müəllim dediyi kimi, bu yaşlı adamlarımız elə bir işlər görməlidir ki, ölkədə bu model dəyişsin. Yəni ki, ermənilər eləyik, biz də eləyək yox. Biz bu işin mahiyyətindən irəli gələrək elə bir şey eləməliyik ki, erməni çaşdın qalsın, o birisi çaşdın qalsın ki, bunu niyə biz eləmədik? Onun da nə eləmək? Yox, yox, təhcə yox. Hücum eləyən müdafiə olan tərəfdən hücum eləyən tərəfə keçməliyik. Bizim dövlət başçısı doğrudan da bu barədə çox belə arzu olunan bir elan elədi ki, hücum xarakteri olmalıdır. O vaxt mən Almaniyadaydım. Bizim prezidentimiz bu, deməli, ilk dəfə səsləndirəndə bu bir neçə öncə bundan əvvəl idi. Türkiyədəki, Almaniyadakı türklər sevinirdi ki, sizin prezident nə gözəl çağırış elədi, kaş bizimki deyilərdi. Ağıllı, potensiallı adam bilir nə eləmək lazımdır və nəyi nə cür eləmək lazımdır. Əhməd müəllim, cavab vermək və yanlışları düzəltmək məsələsində istəyirik bir nümunə göstərək. Özünüzü tanıdınız, Əhməd olmasa. Aygün Əhmədova, İnformasiya Texnologiyaları İnstitutu. Biz dediyimiz kimi də hər bir internet istifadəçi müəyyən kontentdə fəaliyyət göstərir. Biz İnformasiya Texnologiyaları İnstitutunun əməkdaşı olaraq bizim internetdə hansısa resurslarla və hansısa resurslarla işləmək bacarığımız daha çoxdur, belə deyək ki, digərlərindən. Məsələn, Wikipedia, Azad Ensiklopediyası bugün çox populyardır və hamınız da bununla tanışsınız. Onun layihələrindən biri Commons-da, demək, Commons-ın fəaliyyəti haqqında deyim. Burada yerləşdirilən şəkillər müəllif hüquqlarına söykənir. Yəni, orada heç bir şəkili öz başına yerləşdirə bilmərsiniz. Çünki həmin çəkən şəxsin bütün danlıları götürülür. Hətta bizim qoyduğumuz şəkillərin fotoaparatın seriyasına görə kamera, hər bir şey orada qeydiyyat alınır. Və jurnalistika böyük bir, deyək ki, xaricdə olan jurnalistika, əsasən Google-də axtarışda olan hər hansı bir şəkillərə çörədə bir şəkilləri götürüb istifadə etmə. Onlar Commons-dan rahatlıqla müəllif hüquqları tanındığı üçün bu şəkillərdən istifadə edir. Bizim Xocalı ilə bağlı bir neçə il bundan əvvəl İnstitutumuzun əməkdaşı və Wikipedia-nın idarəçisi İradə Ələkbərova, demək, İlqar Cəfərov Xocalı faciəsində şəkillər çəkmişdi və o şəkilləri
İradə xanım əlaqə saxladı onunla bura komansa yerləşdirməkdən ötürü. Bunlar hamısı həmin şəkillərdir. Bəli, komansa yerləşdiriləndə onlar İlqar Cəfərovun mailindən də ki, təsdiq olaraq özünü təsdiq etdi ki, mən bəli icazə verirəm İradə xanım bu şəkilləri yerləşdirsin. Bunlar problem, məsələn, ermənilər burada çox bir aktivlik göstərirlər. Onlar dedilər, yox, bəlkə bir başqa bir şəxsdir orada. Bəzilərinə iri planda baxaq, siz danışa-danışa. Demək, nə dedi onda? Onlar təşkilat dedi ki, siz sübut edin ki, bu İlqar Cəfər, bu şəkilləri siz çəkmişsiniz. Hər bir şəkilin də foto kamerada çəkiləndə ilkin böyük ölçüləri olur. Və İlqar mənim həmin şəkilləri verdi və İradə xanım o bu şəkilləri yerləşdirdi. Həmin, məsələn, sağ olsun, Azərbaycanlı Wikipedia-nın digər layihələrində işləyən uşaqlar da artıq Atakaya keçdi. Onlar bu şəkilləri rahatçılıqla bütün Xocalı ilə bağlı olan məqalələrdə yerləşdirdilər. Dünyadakı vəhşiliklərlə bağlı olan məqalələrdə, məsələn, yerləşdirdilər. Lakin bu şəkillər, məsələn, komasda var. Mən gəlb edərdim cavanları gəlsinlər. Burada bir sosial şəbəkəni xatırlar. Burada aktivlik göstərir. Bu il mən özüm, məsələn, bu şəkilləri komasda çox fəaliyyət iş gördüm bu il. Demək, bu şəkilləri mən kateqoriyalara saldım. Öz fəaliyyətimi yəni qeyd etmək istəmirəm, məcbur. Müharibə və uşaqlar kateqoriyası. Bu, hal-hazırda bu şəkillər uşaqlarla bağlı olan şəkillərimiz yerləşir müharibə Children in War. Uşaqlar müharibədə. Uşaqlar müharibədə. Yəni bunu hər hansı bir jurnalist açıb baxanda da digər ölkələrin müharibədə çəkilən şəkilləri də görən, məsələn, Əfqanistanı yerləşdirib də burdan digər ölkələr qoyub baxsınlar. Bu şəkili görəndən sonra uşaqların bu dəhşətli ölüm şəkillərini, onlar bu problemi də daha çox araşdıracaqlar. Bundan başqa, məsələn, aktivliyini ermənilərin adi buradakı aktivliyini nə cürdə görsədim? Bəyək, məsələn, bu şəkillərdir, həmin orada yerləşdirilən şəkillərdir. Azərbaycan, People of Azərbaycan kateqoriyalarımız var. Ermənilər çox böyük aktivlik göstərirlər burada. Bu cür eybəcər şəkilləri... Və eyni zamanda haqsızlıq eləyirlər. Bəli. Oranı ki, boş nəzarətdən buraxdıq, onlar tez yeni şəkil. Viqon Qriqoryan bu şəxsi azərbaycanlı kimi yerləşdirmişdilər orada. Həmin kateqoriya. Məsələn, bunu da oradan çıxartmaqdan ötürü mən əsaslandırmalı idim fikrimi. Mən oradan sildim və əsaslandırdım ki, bu şəxs ermənidir. İstərsən şəkilə baxanda bir mənfi obraz yaranır. Bəli, burada da göstərməlisən ki, nəyə görə əsaslandırırsan. Artıq onlar mənim fikrimi qəbul etdi. Bundan sonra bir şəkli internet ağır idi. Məsələn, Pito deyilən bir erməni var. Yenilikcə bunu çıxarandan sonra yenidən onu gətirib salıblar. Yenidən onu çıxartdım. Azərbaycanlı kimi. Azərbaycanlı kimi. Və yaxud bizim milli geyimlərimizlə bağlı National Costume of Azərbaycan eybəcər şəkildə olan iki dənə Gentleman of Azərbaycan, Azərbaycan mən, eybəcər şəkilləri yerləşdirirlər orada ki, açan kimi kateqoriyada və birinci, necə ki, burada deyirik ki, bu şəkillər birinci olursa, ilk diqqətli çoxlu şəkillər orada, o gəlir. Məsələn, mən yeni milli geyimlərimizlə bağlı şəkilləri yerləşdirəndə onlar onu artıq rəqəmlə ifadə edirlər. Açan kimi? Lakin birincili olsun. Bəli, biz onu görürük. Bundan başqa bizim burada bir çox işlərimiz var. Yəni, aktivlik göstərmək lazımdır. Və fikirlərimizi artıq ki, aktiv sənin tərəfsiz mövqeyini, yəni dünyaya fikrimizi çatdıranda, konfliktimizi çatdıranda, mən beləyəm, məni belə əzlər, yox, faktlara söykənmək lazımdır ki, səni dünya qəbul eləsin. Və burada mən əsaslandırsam ki, bu erməninin qərəzli mövqeyidir. Artıq məni istifadəçi kimi tanıyırlar və mənim fikirlərimi, məni bir istifadəçi, hörmətli istifadəçi kimi, sabah konfliktli şəkillər onda, mənə müraciət edir. Amma söyə-söyə yazsanız, eş sizin o baxacaqlar, şəbəkələrdə deyil, bu cür layihələrdə də aktiv iştirak etmək lazımdır ki, əvvəl çətin olacaq, ilk öncə çətin olacaq. Lakin bizim deyək ki, məsələn, dünya family, dünya üzrə ailə kateqoriyası var. Bizim gözəl topçubaşıfların olsun, gözəl zadəcanlarımızın olsun və yaxud da ki, Natavan xanımın uşaqları ilə olan şəkilləri. Məsələn, o şəkillərə də şəkillər var burada. Onları da ailə kateqoriyasına əlavə etdik. Qoy görsünlər, qoy tanınsınlar. Nəyə görə bizi hər hansı bir dünyada cılız bir şəkildə, məsələn, o erməni onu yerləşdirdi və biz o cür təbliğ etsin. Nimdaş geyimdə. Nimdaş geyimdə. Qoy xanım xatın şəkillərimiz var. Siz family məsələn, kateqoriyasına daxilisiniz. Və bir də bir şey var. Ermənilərin burada bir fəaliyyəti var idi. Məsələn, Gürcüstandakı saatlə mən vətəndaş olaraq özüm yazdım onlara etirazımı. Burada şəkillər vardı. Demək, Azərbaycan milli geyimində olan qadınları şəklin üzərinə vuran Tatarian from Şuşa. Tatarian. Ermənin yazıb
Armenian Girl from Şuşa. Və şəkillərin daha çox buydu. Mənbəni gördüm ki, hardan yerləşdiriblər. Gürcüstandakı bir muzeyə getdi, çıxdı. Və mən muzeyin şəkillərinə də baxanda gördüm, yenə eynən onlar yazıblar həmin informasiya. Oranın rəsmlərinə müraciət etdim ki, xahiş edirəm, siz bunlara fikir verirəz. Tatarian o dövrdə ruslar azərbaycanlıları tatar deyə adlandırıblar. Bunu tarixi vaxtlarla da çəkdim. Onlar yazdılar, okey, biz bu məsələni həll edəcəyik. Bir həftə keçdi, iki dəfə. Fikirləşdilər ki, nəzarətsiz bıraxdım. Yenidən baxdım, yox qalıbdır. İkinci dəfə etirazımı bildirdim. Onlar Tatarian sözünü çıxartdılar. Yazmadılar, Azərbaycan girl from Şuşa. Woman from Şuşa yazdılar. İndi növbəti prosesdə o woman sözünü onu dəyişdirməsi. Yəni bunu da bizə kimsə tapşırmayıb. Bunu içimizdən gələn bir odla, alovla, o vətəndaşlıqla nə eləsək düşünün ki, məqalə yazırsınız. Xahiş edirəm bizim hüquqşünaslarımıza yazanda ingilis dilində mənbələrdə yerləşdirin ki, özünüz dili də bilməsəz, cavan uşaqlarda çoxdur. Yaxşı yerlərdə çap elətdirin ki, sabah biz konfliktli məqalələrdə biz istinad edə bilək. Rusca erməni gətirir Vaşinqtondan çıxan hər hansı bir qəzetdə və yaxud informasiyanı yerləşir. Harda 525-ci qəzetə axı mən gətirə bilmərəm ora istinad kimi ki, 525-ci qəzetə topu verilibdir. Dünyaya çıxmaq lazımdır. İstər hüquqşünasımız olsun, istər tələbəmiz olsun, qeyri-hökumət təşkilatları, hökumət təşkilatları birlikdə nə isə dəyişə bilərik. Təşəkkür edirik. Çox sağ olun. Bütün indi xanımın da çıxışı çox gözəl çıxış idi. Bəli, bəli. Çox gözəl bizə faktlar göstərdi. Bu çıxış da onu göstərdir ki, bizim bu sahədə maarifləndirməyə böyük ehtiyac var. O biri tərəfdən çox gözəl öz dedi. İnsanlarımızı köhləyəndə, insanlarımızı bu məsələyə hazırlayanda öz, bax, biraz əvvəl mən dediyim məsələdir. Öz daxili potensialı çıxır ortaya. İnstitutun özü işlər görürsə, İnstitutun öz daxilindəki o potensial çıxır. Bunu elə hamımız gözləyək ki, yox, bunu yuxarıdan ancaq göstəriş verilsin sonra. Bir də işi bacarana tapşırıblar. Bax, həmin mən deyən məsələdir. İşi bacarana adıma tapşıranda, o insanları lazımı şəkildə hazırlayanda, o insanların öz daxilində böyük bir dünya var, o dünya başlayır öz bəhrəsini verməyə. Qarabağı təmsil edən adam özü beynəlxalq aləmdə, o ünsiyyətlərdə, tədbirlərdə iştirak eləyəndə gərək onun danışığı, səsinin tonu, özünün görünüşü və savadı, məntiqliliyi, hətta seçdiyi ifadələr belə ifadələr standartlara uyğun olmalıdır. Yaz dinləyici üçün, xarici üçün ilk növbədə müsbət emosiya yaratmalıdır əvvəlcə. Çox üzr istəyirəm, misala görə bu Sovet rəhbərləri Amerika gedəndə Nikita Xruşov getmişdi, onu içirdib çıxartmışdılar tədbirə, mikrofon ayaqqabısından döymüşdü. Yəni istəyirlərdi ki, Sovet rəhbərliyinin mənfi obrazı yaransın. Sonra Qarbaçovu dəvət, ondan sonra növbəti dəfə Qarbaçov gedə bildi də. O gedəndə bunlar fikirləşirdi ki, Qarbaçov patogeniş adamdır, yəni çöhrəsi, özü hüquqşünasdır, dildə pərgardır. Bu, müsbət emosiya yaradacaq. Buna neynəmək lazımdır? Onun qarşısına bir qeyri-adi eybəcər bir sifət olan bir insan qoymuşdular. Başını qaldıran kimi o adamı görürdü və istər-istəmək diqqətini cəmləyə bilmirdi. Nitqinin məntiqliliyi itirdi. Bir istəyirəm, yekunlaşdırıram. Vaxtı ilə Sovet hökuməti belə bir sual vermişlər ki, bu xaricdə menecerlər çox yüksək bacarıqlıdır. Bunların proqramı nədir? Verin, biz də hazırlayaq. Onlar bir cavab vardı, o mənim yadımdadır. Deyir ki, insanın beyni arxiv deyil ki, onu doldurasan. İnsanın beyni məşəldir, onu yandırmaq lazımdır. Biz onun beynini yandırırıq. Yəni, ruhunu oyadırıq, özü formalaşır. Yəni, biz də bu metoddan istifadə eləmək. Bu gənclərin hamısının potensialı var. Onu alovlandırmaq lazımdır. Onu alovlandırmaq lazımdır. Məsələ çox əhəmiyyətli məsələdir və gənclərin bu işdəki əməyini yüksək qiymətləndirmək lazımdır. Amma eyni zamanda biz qeyri-hökumət təşkilatları imkanlarını da geniş istifadə etməliyik. Çünki bilirsiniz ki, Facebookda fəaliyyət üzrə bir daima bir belə diqqət tələb eləyir, bəzi halda maliyyə tələb eləyir. Çünki bu virtual məkanda bu işləri aparmaq üçün, informasiya müharibəsini aparmaq üçün müxtəlif hədəfləri seçib, məsələn üçün Xocalı soyqırımıdır, Dağlıq Qarabağdır, Şuşa və s. kimi ümumilli maraqlara xidmət edən bu problemin həllində qeyri-hökumət təşkilatlarının imkanlarını yaxşı istifadə etmək lazımdır. Özü də burada biz keyfiyyətdən söhbət edirik, yəni kəmiyyətin əksin olaraq keyfiyyətdən istifadə edirik. Bu qeyri-hökumət təşkilatları elə o keyfiyyətin həlli yollarında bir addım ola bilərdi. Yəni hüquqşünaslardırsa özləri bir yəni hüquqşünasların iştirakı ilə və yaxud da ki bu işi bilənlərin iştirakı ilə qeyri-hökumət təşkilatları yaratmaqla onların maliyyə dəstəyində göstərməklə bu işi daha da səmərəli görmək olar. Çünki mən yenə deyirəm gənclərimizin fəaliyyətini yüksək qiymətləndirirəm. Onların sosiallaşması və interneti imkanlarından istifadə edərək Azərbaycan həqiqətlərini, Azərbaycanın maraqlarını
bayrağını virtual mekanda inkişaf etdirməsi, bəzi hallarda indi burada misallar çəkildiyi kimi əks tərəfin mübarizə aparması, daim mübarizə aparması, vaxtını, enerjisini, müxtəlif belə imkanlarını buna yönəltməklə görürsən ki, çox yaxşı işlər görürlər. Amma yenə də qayıdıram ki, hər bir kəs öz işinə məşğul olmalı. Dövlət orqanları əlbəttə öz işlərini görürlər, amma eyni zamanda vətəndaş cəmiyyəti imkanlarından biz yaxşı istifadə etməliyik. Özə vətəndaş cəmiyyətinin imkanlarını tək Azərbaycanda fəaliyyət göstərən yoxdur. Yəni xaricdə də bizim çox yaxşı imkanlı, yəni intellektual imkanlı insanlarımız var ki, onları da bu işə cəlb etmək lazımdır. Çünki diaspora komitəsidir, diaspora xətti ilə müxtəlif ölkələrdə orada elə Azərbaycanın gənclər də var, Azərbaycanın intellektuallar da var ki, onlarla birgə fəaliyyət göstərmək lazımdır. Mənim məlumatlarıma görə əks tərəfdə belə qeyri-hökumət təşkilatları var və onların da maliyyə imkanları hansısa mənbələrdən tapılır və genişləndirilir. Çünki biz Wikipedia ilə məşğul olanda belə müxtəlif belə elmi dərəcəsi olan, daima iş yeri ilə Wikipedia olan, belə hədəf olaraq elə səhər hara gedirsən işə deyir ki, gedirəm Wikipedia fəaliyyət göstərməyə. Yəni ki, biz düzdür, hamımız iş görürük. Yəni burada bizi günahlandırmağa bir əsas görmürəm. Amma bu işin səmərəsini artırmaq üçün həyat tərzinə çevrilməlidir. Yəni bu iş bir həvəskar səviyyədə görülməlidir, bu kütləvi olmalıdır, bunu başa düşürəm mən. Amma dediyimiz kimi o dünyanın dilində danışmaq üçün, beynəlxalq səviyyədə danışmaq üçün, dünyanın anladığı o reklam texnologiyasını istifadə etmək üçün, PR texnologiyasını istifadə etmək üçün, dünya informasiya o yönəldicilərlə iş aparmaq üçün mütləq və mütləq mən deyirəm ki, peşəkarların bu işə cəlb olmasına böyük ehtiyac vardır. 2 il əvvəl öncə La Fransanın bu insan vətəndaş hüquqları bəyanaməsi qəbul edildi. Yəni Fransa həmin bəyanamada qeyd edirdi ki, biz insan hüquqlarına qarşı deyirik, insan hüquqları beynəlxalq aləmdə qorunmalıdır və onun ardından 1991-ci ildə Fransa konstitusiyası qəbul edildi. Və 1945-ci ildə BMT yaradıldı və 3 il sonra insan hüquqları deklarasiyası qəbul edildi. Və artıq Fransa həmin deklarasiyanı qəbul edəndə, yəni orada imza atdı ki, biz həqiqətən də beynəlxalq aləmdə insan hüquqlarının qorunmasına qarşı deyirik, biz insan hüquqlarının qorunmasının tərəfdarıyıq. Onların məsələsi konstitusiyasında da o deklarasiya daxil oldu bütövlüyünə və orada 3-cü maddə var ki, buna zidd olan hər hansı bir qanun qəbul oluna bilməz. Bəli. Və sonrakı 54-cü il sonrakı konstitusiyalarda da yazılıb ki, həmin müddəalara sadiqliyini ifadə edərək Fransa xalqı həmin deklarasiya müddəaları, yəni heç bir halda Fransa parlamenti belə bir qanunu qəbul eləyə bilməzdi. Bu onların Türk dünyasında nə qədər qərəzli və qeyri-obyektiv olmasının ən gözəl göstəricisidir. Yəni, bizim əleyhimizə olan faktdan biz öz xeyrimizə daha çox istifadə edə bilərik. Həm də mən yenə də yazıram və yenə də deyirəm ki, bunu Türkiyənin problemi kimi göstərəndə problemi kiçildirmişsiniz. Kiçiltmiş olursunuz. 75-ci bu insan haqlarına qarşı olan bir haqsızlıqdır və bütün dünya bunu qəbul edir. Qlobal bir şeydir. Bu bir misaldır. Türkiyə bir misaldır. Xocalı bir misaldır. Evet. Yəni məsələnin yanaşma da tərzi ilə başqa. Gəlin belə bir bu söhbəti bu gün çıxardaq hər hansı sosial şəbəkəyə. Görün nə qədər adam qoşulacaq bu söhbətə. Bəs mən o məsələyə gəlmək istəyirəm. 3-4 adam başlayacaq qoşulmağa. Nə qədər adam məlumatlıdır və nə qədər adamın diqqətini çəkməyə yəni, bu məncə qorxmaq lazım deyil. Yəni qorxmaq lazım deyil. Əgər bu gün Fransa məsələsini əgər ortaya qoyulursa, beynəlxalq aləmdə gənclər arasında bu məsələyə diqqət ayrılırsa, yəni biz qorxmalı deyirik və biz bilməliyik ki, belə məsələlər var. Yəni bizim xeyrimizə olan məsələlər var. Yəni Adil Məlgözər qeyd etdi və bu məsələ gənclərin xüsusi diqqətində olmalıdır. Və 75-ci il konvensiyada bu məsələyə xüsusi diqqət olmuşdu. Yəni həmin məsələ 75-ci il konvensiyada daha işıqlandırılmışdı. Viyana konvensiyası. Bu gəncin sözdə qüvvət bu yaxınlarda, yəni bu erməni soyqırımı, sözdə soyqırımı ilə bağlı məsələ müzakirə olunanda Fransadakı bizim tələbələrdən biri, Azərbaycanlı tələbə, yəni təbii ki, fransız dilini yaxşı bilir, öz tələbə yoldaşları ilə bir müsahibə təşkil eləmişdi. Bir ardaca 10 nəfər tələbədən müsahibə almışdı ki, Türk milləti haqqında nə düşünürsünüz? Onların hamısı bir mənalı şəkildə demişdi ki, biz Türk millətini çox sevirik, yəni bunlara qarşı heç bir qərəzimiz yoxdur. O parlamentin qəbul etdiyi qərar da qərəzlidir. Fransızların dilindən. Və biraz maraqlı məsələ nə idi? Xüsusən də xanımlar, yəni gənc xanımlardan söhbət, tələbələr. Onlar demişdi ki, hətta biz istəməzdik ki, türklər Fransanı tərk edib getsinlər. Biz onların gənclərini çox sevirik. Yəni söhbət nədən gedir? Xalqın münasibəti başqadır, parlamentin münasibəti başqadır.
orada o bir grup, bir grup lazım. Adil müəllimin dediyinin üzerine gelmek istiyorum ki doğrudan da savadlı yanaşanda, sübut eləyəndə, göstərəndə artık onların hərəkət eləmək imkanı yok. Faklarla danışanda istənilən erməni də fransızı da hamısıyla fak karşısına koymaq olur. Mənim 2 il bundan qabaq bir müraciətim var idi. Bu deməli genosid məsələsi ilə bağlı. Hər hansı erməni olsun, ona deyəndə mən bu qarşılaşında deyirəm ki, nə qədər erməni o vaxt məhv olub, deyir milyon yarım. Deyirəm gəl milyon yarımı böl 365-ə. Bir günə 4000-dən artıq adam düşür. Bir hansı maşın var idi ki, gecə 24 saat işləyirdi, bir gündə 4000-dən artıq adam öldürürdü. Və nətə? Və çaşıb qalırlar. Mən bu vaxt bir fransızla bir il bundan qabaq söhbət edirdik, Paris 8 Universitetin prorektoru idi. Bunu belə hesabladı, baxdı, gözü belə deyirdi, doğrudan bizi nətər alladılar, belə şey olar bunu. Yəni konkret fakt deyəndə bu çalışmaq lazım, bu faktlar tapılsın. Ya o vaxt milyon yarım erməni ölübsə bir qədər türk ölməli idi. O qədər sümük hardadır. Və bunlar hamısı əgər o boyda adam öldürüblərsə o vaxtı dünyada qabaqcıl siyasətçilər vardılar. Belə bizim tanıdığımız rus siyasətçiləri Lenin vardı. O birisi vardı. Niyə demirdilər orada milyon yarım adam öldürüblər? Ya dünya qatışardı bir-birinə. Milçək öldürmürdülər ki orada. Orada milyon yarım erməni də yox idi. Yox, misal üçün. Milyon yarım adam öldürəndə dünyadakı hər hansı siyasətçi bir John Reed vardı Amerikalı. Bütün dünyanı gəzirdi ki, harada nə siyasi hadisə var idi, onları işıqlandırırdı mətbuatda. Təsəvvür edin ki, milyon yarım adamı bir tərəfdə öldürüblər və dünyanın siyasətçiləri də susub belə baxıb ki, orada milyon, özü həmindir o vaxtdır. İndi insanın sayı çoxdur. Bax, bu cür faktlarla bir dəfə Tiblisdə mən ermənilərlə bu cür söhbət elədik. Bax, səhərsi gün gəldilər ki, biz səhərə qədər mübahisə elədik, yata bilmədik. Siz doğru deyirsiniz. Bu nə rəqəmlərdir bizə atıblar beynimizə? Buyurun. Çox sağ olun söz verdiyiniz üçün. Deməli, burada məsələlər, müzakirələr əsasən virtual məkanda, əsasən beynəlxalq məkanına çatdırılması üçün bu Xocalı problemlərinin şəkillərdən, multimedia vasitələrindən istifadə üzərinə kökləndi. Mən bir vasitəni daha olaraq qeyd eləmək istəyirəm. Bugün ermənilərin çox hörmət etdiyi özlərində ideoloqlar var ki, onların həmin genosid fəaliyyətdə özlərinin iştirakı barədə əsərləri vardır. Həmin əsərlərdə onlar həmin faciənin törədilməsində nə qədər yaxından iştirak elədiyini və orada birbaşa Azərbaycanlılar yox, bayaq Azər müəllimin də qeyd elədiyi kimi türklərin öldürülməsi qətliamı ilə bağlı danışırlar və birində misal olaraq qeyd eləyir ki, bir türk qız uşağını mismarla divara vurdu, yəni ki, işgəncələri barədə danışır və mən təklif eləyərdim ki, yaxşı olardı ki, bunu ictimaiyyətə türklərin problemi olaraq qaldırılsın. Çünki orada Azərbaycan yox, Mongollar, Türklər adı altında qeyd olunur və bu bəşəriyyətin problemidir. Və bunu sosial şəbəkələrdə, virtual məkanda biz bu əsərlərdən olan faktları götürə bilərik, tərcümə eləyə bilərik və bunları paylaşa bilərik ictimaiyyətə. Öz dili ilə özlərinin genosid siyasətini ictimaiyyətə çatdıra bilərik. Məncə bu yaxşı vasitələrdən biri hesab oluna bilər. Təşəkkür edirik hər birinizə. Təəssüf ki, vaxtımız bitdi və tamaşaçıların nəzərinə çatdırırıq ki, ötən bir saatda İctimai Televiziyanın efirində ortaq məxrəcidir. Əslində biz Xocalı faciəsindən danışırıq, Azərbaycanın başına gətirilən müsibətlərdən danışırıq. Əslində bunlar tarixin qanlı səhifələridir. Amma bizim müzakirəmiz müsbət bir məsələlərdən gedir. Haqqın dünyaya çatdırılmasından. Biz azərbaycanlıların bu işdə nə qədər fəal olduğundan danışdıq və mənim sonda gəldiyim qənaət oldu ki, Adil müəllim yaxşı bir ifadə işlətdi. Biz keyfiyyətli iş görməliyik və keyfiyyətli iş üçün də biz əsas 4 amilin üstündə dayanmalıyıq. Vətəndaş fəallığı olmalıdır. Facebook istifadəçisi kimi və yaxud digər sosial şəbəkələrdə istifadəçi kimi fəal olmalıyıq. Bizim hadisələrlə bağlı kifayət qədər biliyimiz olmalıdır. Eyni zamanda hüquqi biliyə malik olmalıyıq. Görüşənə qədər.